sağdan geldi çıktı üstüne. Kürdəmir rayon polis şöbəsinin əməkdaşları günah məndi çıxardı. Bir neçə gün öncə kanalımıza Kürdəmir rayon sakini Davud Qarayev müraciət edərək, Kürdəmir rayon ərazisində avtomobilinin qəzaya düşdüyünü və işə isə polisin düzgün baxmadığını bildirmişdi. Bugün isə məsələ ilə bağlı Daxili İşlər Nazirliyinin Şirvan Regional Qrupunun baş inspektoru, polis baş leytinadı Nizam Həmidov Kanal 13-ə bildirib ki, Kürdəmir rayon sakini Davud Qarayev avqust ayının 27-sində dinin 102 xidmətinə zəng edərək, idarə etdiyi nəqliyyat vasitəsilə rayon sakini Səmədov soyadlı şəxsin idarə etdiyi nəqliyyat vasitəsinin toqquşduğunu, eləcə də avtomobilində olan sərnişinin xəsarət aldığını bildirib. Daxil olmuş məlumatla əlaqədar polis əməkdaşları tərəfindən hadisə yerinə baxış keçirilib. Protokol və fotocədvəl tərtib olunub. Araşdırmalar zamanı məlum olub ki, Davud Qarayevin eyni əhəmiyyətli yol ayrıcında qaydaları pozaraq hərəkəti davam etməklə qarşı hərəkət zolağına çıxıb və nəticədə qeyd edilən yol nəqliyyat hadisəsi baş verib. Həmçinin iddiasının nəqliyyat vasitəsi ilə toqquşan avtomobilin sürücüsünün nəqliyyat vasitəsinin idarə etmək hüququ olmaması araşdırmalar zamanı müəyyən olunub. Hazırda hadisə ilə bağlı müvafiq ekspertiza təyin edilib və ekspertizanın rəyindən asılı olaraq məsələyə hüquqi qiymət veriləcək, deyə Nizam Həmidov bildirib.